Təbii ki, partiya üzvlərindən, ailəmdən böyük dəstək görmüşəm. Bütün bunların hamısına görə, hamıya dəstək vermiş bütün tərəflərə, bütün şəxslərə ad çəkib bir-birini fərqləndirmək istəmirəm. Minnətdarlıq eləyirəm, vəkillərimə minnətdarlıq eləyirəm. Bu mübarizədə tərəddüd eləməyən insanların hamısına təşəkkür eləyirəm. Bu bir yolda gedirik, millət olaraq bu yolu gedirik. Yəni burada kiminsə qorxması, xoflanması, ruhdan düşməsinə qətiyyən ehtiyac yoxdur. Siyasətçi həbsxanadan keçməlidir, həbsxana da insan üçündür, həm də siyasətçi üçündür. Və bu həbs taleyimi də bu siyasi həyatımın bir çox parlaq bir hissəsi hesab edirəm. Çünki orada gördüklərim, orada topladığım təcrübə. Mən belə deyə bilərəm ki, mən hakimiyyətdən əf istəmişəmsə, azadlığım üçün, mübarizəm üçün istəmişəm. Ona bu təəssüratı cəmiyyətdə yaratmaya ehtiyac yoxdur. Mən bilən digər zəng eləyən dostlarımıza heç kəs əllərinin sındırılmasından sual verə bilməz. Onu yəqin sizə verirlər o sualı. Xüsusi adamlar yəqin sizə zəng eləyirlər. Hamı bilir mənim mübarizə əzmimi. Mən sizə çox ciddi statistika verdim. O statistika üzərində düşünün. Azərbaycanda son 20 ildə heç kəsi partiya sədri olaraq həbs etməyiblər. Yəni, o işlərin də üst-üstə qalanması mənim sımamağımla bağlı olub, mövqeyimlə bağlı olub. Mövqeyim bir daha deyirəm, yerindədir. Azərbaycanın taleyi ilə bağlı, millətimizin güzaranı ilə, gələcəyi ilə bağlı. Partiyamızın, mübarizə yoldaşlarımın, silahdaşlarımın siyasi paradigmalarla bağlı hər şey yerindədir. Taktikamıza dəyişiyoruz. Kim məni sınmış görmək istəyirsə, gözündə qaldı. Siz də sual verənlər də onların sırasındadır. Mən onu dəqiq bilirəm ki, bütün beynəlxalq təşkilatlar, bütün rəsmi beynəlxalq qurumlar məni həm siyasi, həm vicdan məhbusu kimi qəbul edirlər. Bütün hesabatlarda mənim adım keçir. Özdə Dövlət Departamentinin ötən ilki hesabatı ilə bağlı göstəricilərdə mənə qarşı göstərilən qanunsuz hərəkətlər, əməllər 3 dəfə ifadə olunub ayrı-ayrı məqamlarda. Mən Avropa İttifaqının rəsmi nümayəndələri olan həm xanım von der Leyen ilə, komissiyanın sədrindən, həm Avropa İttifaqı Şurasının prezidentindən şəxsi məktublar almışam, onların şəxsi diqqətində olub, Dövlət Departamentinin adını çəkdim. Azərbaycanda fəaliyyət göstərən bütün beynəlxalq qurumlar, bütün beynəlxalq qeyri-hökumət təşkilatları, insan hüquqları ilə məşğul olan təşkilatlar mənim siyasi və vicdan məhbusu olduğumu təsbit ediblər. Əlbəttə ki, bu ölkə üzərində təhdid yaradırdı, siyasi təhdid. Mən deyə bilmərəm, hansı amil mənim azad olmama həllici dərəcədə təsir göstərib. Bütün hallarda mən bu günləri sizin arozda olmağıma görə bu qərara təsir edən bütün insanlara təşəkkürümü bildirirəm. Əsas bizim məqsədimiz mübarizə aparmaqdır. Mən heç nə də təqsirkar deyiləm. Mənim haqqımda çıxarılan məhkəmə qərarları, qurama qərarları olub, siyasi motivli olub. Və bugün də o fikirdə qalıram ki, mən heç bir mənfi əməl törətməmişəm. Və baxın, mənə qarşı birinci iki iş Konstitusiyanın, Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin və Azərbaycan Hökumətinin Avropa İnsan Haqları Konvensiyasına qoşulduqdan sonra götürdüyü öhdəliyə zidd olub. Yəni, mən bir əmələ görə iki dəfə məhkum olmuşam. Yasılmaq Rəmi Məhkəməsi tərəfindən, 147-ci maddə ilə. 148-ci maddə cinayət işi üçüncü dəfə mənə veriləndə Azərbaycan Respublikası Prezidentinin amnistiyası mənə tətbiq olunmayıb. Mən Azərbaycan vətəndaşı olmağıma baxmayaraq. Bu ilə başqa bir məhkəmə davası da başladılıb. Bugünləri mənim özümü haqlı saymağımla bağlı, heç bir məsələdə özümü günahkar saymamağımla bağlı məhkəmə prosedurları davam edir. Mənim hal-hazırda Avropa Məhkəməsində 3 işim artıq icraatdadır. 2 işim Ali Məhkəmənin müzakirəsindədir, Ali Məhkəməyə təqdim olunub və bütün işlərdə biz bəraət alma uğrunda mübarizə aparırıq. Və sona qədər də qanunların imkan verdiyi çərçivədə biz bəraət alma uğrunda mübarizəmizi davam elətdiricik və mən bir daha deyirəm ki, mən heç bir cinayət törətməmişəm. Mən məhkumluğum qeyri-qanuni. Mənim prinsipial mövqeyimdir və sonra qədər mövqeyi müdafiə edəcəm. Məhbəs həyatı çox ağır həyatdır. Orada məhbəsdə oranı canlı insanların qəbirstanlığıdır. Dərhal azadlığa buraxılmalıdır. Bu ilk növbədə Azərbaycan Respublikası üçün lazımdır. Azərbaycan dövlətinin imici üçün lazımdır.
Və mən hesab edirəm ki, hakimiyyət əgər məni bu günləri azadlığa buraxsa, əlbəttə ki, bu mənə görə böyük addımdır. Səbəbkarlara da təşəkkür edirəm. Ancaq hesab edirəm ki, Azərbaycan dövlətində, Avropanın bir hissəsində bu günləri 21-ci əsrin 3-cü onilliyində siyasi məhbus olmamalıdır. Əf müraciətində ona görə etmişəm ki, ailəmin yanında olmaq istəyirdim, dostlarımın yanında olmaq istəyirdim. Bu heç bir halda cəzanın qəbul olunmasını etiraf etmək deyil. Yəni, bu səhv təsəvvürü aşılamağa çalışmayan cəmiyyətdə. Mən haqqımda çıxarılmış qanunsuz hökmləri məhbəsdə keçirməyə borcu deyiləm. Müraciət eləmək mənim hüququmdur, haqqımdır. Haqqımdan istifadə etmişəm. Təmin olunubsa, yəni onu normal sayıram. Və bu da heç bir halda mənim təslimçiliyimdən və yaxud da başqa bir məsələdən xəbər vermir.